Son zamanlar məktəbə qəbul zamanı təhsili digər dildə aparılan bölmələri seçənlərin sayında artım müşahidə olunur. Təhsil Nazirliyi gələcəkdə tədris olunacaq dərslərin qavranılması baxımından uşaqların dil bacarıqları və dünya görüşlərini yoxlamaq üçün təhsili digər dildə aparılan bölmələrdə birinci sinifə gedəcək uşaqlar arasında müsahibələr keçirir. Gəncə şəhərində keçirilən müsahibələrdə əməkdaşımız Tahirə Tağıyeva da iştirak edib, ətraflı onun süjetində. Bu körpələr bəlkə də həyatlarının ilk imtahanlarını verəcəklər. Nə baş verdiyini dərk etməyərək valideynlərinin əllərindən tutaraq müsahibə növbələrini gözləyirlər. Onlar məktəbə hazırlıq qrupunun təhsili digər dildə aparılan bölmələrində təhsil alan uşaqlardır. Azərbaycan maliyyət. Uşaqlar imtahan gətirmişik, indi çox həyəcanlıyıq, biz özümüzdə elə görən necə olacaq. Yəqin, inşallah yəqin yaxşı olar, gözləyirik həyəcanla. Gəncə şəhərində 19 məktəbdə rus bölməsində 674 şagird məktəbə hazırlıq qrupunda təhsil alır. Uşaqların bilik və bacarıqlarını yoxlamaq üçün 3 məktəbdə komissiya fəaliyyət göstərir. Hər komissiyanın 3 üzvü var. Onlar dil bacarığı və dünya görüşü ilə bağlı uşaqları sual-cavab edirlər. Müsahibə mərhələsində valideynə övladını izləməyə şərait yaradılır. Uşaqlar çox sərbəstdirlər. Uşaqlara suallar verilir. Məktəbdə məktəbə hazırlıqda nə keçilibdirsə, uşaqlara nə keçilibsə, hər şeydən, yəni hər bir şeydən uşaqlara suallar verilir və cavablar alınır. Yəni deyərdim ki, uşaqlar məktəbə hazırlıqdan birinci sinifə qəbula hazırdırlar. Məktəbə hazırlıq qruplarında keçirilən müsahibələr mart ayının 3-də yekunlaşacaq. Qeyd edək ki, növbəti dərs ilində Gəncə şəhərində 1000-ə yaxın şagirdin təhsili digər dildə alması gözlənilir. Məktəbə hazırlıq qrupunda təhsil almadan birbaşa birinci sinifə gedəcək uşaqlar üçün müsahibənin vaxtı isə hələ dəqiqləşməyib. Aysən Ələkbərova, Tahirə Teymur qızı, Amin Mehdi, ITV Xəbər, Gəncə.